Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Meyxanaçı balerinin qəzaya düşüb öldü xəbəri yayılıb. 32 gün nöqtaz bildirir ki, bu barədə TikTok'daki səhifələrin birində paylaşım edilib. İzləyicilər isə yalan xəbər yaydığına görə paylaşanı tənqid ediblər. Kəşfətə düşmək üçün bu cür əməllərə əl atıldığı bildirilib. Həmin paylaşımla bağlı rəyləri təqdim edirik.